Azərbaycanlı gənc aktyor, rejissor, ssenari müəllifi Əlxan Rəcəbov kimdir? Onu daha yaxından tanıyaq. Məlumata keçməmişdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Rəcəbov Əlxan Vaqifoğlu 91-ci il avqust ayının 1-də Bakı şəhərində doğulur. Milli Aviasiya Akademiyasında təhsil alıb. 2012-ci ildə məzun olur. 2009-cu ildə ilk dəfə Rusiyanın Həştərxan şəhərində keçirilən Neftçi Bakı Şən Hazır Cavablar Klubunun heyətində çempionata qatılır. 2009-cu ildən 2013-cü ilə qədər bir çox Şən Hazır Cavablar Klubunun liqalarında komandası ilə birlikdə iştirak edir. 2013-cü ildə Azərbaycan yığmasında Belarusun Minsk şəhərində 1-ci liqada oyuna qatılır. 2014-cü ildə INES telekanalında yayımlanan Komedi Az layihəsində rezidentlik edir. 2016-cı ilin dekabrında şəxsi video bloguna başlayır. İlk video blogları cəmiyyətdəki mənfi obrazlar haqqında çəkilmiş 1 dəqiqəlik videolar idi. Daha sonra bu video formatdan çıxıb daha keyfiyyətli və baxımdan uzun olan vloglar çəkməyə başlayır. Video blogları ilə məşhurlaşandan sonra 2017-ci ildə Kəklikyotu filminin kastingindən keçib Qafar obrazını canlandırır. Daha sonra böyük şirkətlərə reklam video çaxları çəkməyə başlayır. 2018-ci ildə Ağac Dələn, Qış Nağlı və Əlvida Şimit filmlərində baş rollarda yer alır. 2019-cu ilin martında İctimai Televiziyada yayımlanan Şou Biznesi Sonu televiziya filmində baş rolda oynayıb.